Salam, kanalıma hoş geldiniz. Bugün mantı hazırlayacağım. Xəmirini qaynar suyla yoğuracağım. Yetərincə bərk yoğurduğum xəmiri bir paketə qoyuram ki, qurumasın və tərəvəzləri hazırlayıram. Mənə bir ədəd baş soğan lazım olacaq, bolqar bibəri, pomidor və yer kökü. Tərəvəzləri rəndədən keçirdirəm, bolqar bibərini isə xırda doğruyuram. Dərin qızartma qabında kərəyağında doğranmış soğanları qızardıram. Sonra yer kökünü, balqar bibərini və pomidoru əlavə edirəm. Qapağını bağlayıb vam odda pişirirəm. Qiyməyə xırda doğradığım soğanı, duzu və ədavalarını əlavə edib yaxşı-yaxşı qarışdırıram. Xəmiri kündələrə ayırıb yayıram. Sonra eyni ölçüdə olan hissələrə doğruyuram. Kvadratın kənarları 6, 7, 8 santim ola bilər. Mantının nə qədər iri etmək istədiyinizdən asılı olaraq. Kvadratların ortasına yetərincə ət qoyuram. Videoda gördüyünüz kimi öncə 2 əks küncləri birləşdirirəm. Sonra o biri əks küncləri birləşdirirəm. Aldığımız boğçanın iki yan tərəflərini öz aralarında birləşdiririk. Hazır mantıları pişirdiyim tərəvəzlərin üzərinə düzürəm. Mantıların üzərinə çıxmamaq şərti ilə ət bulyonu əlavə edirəm. Bulyon yoxdursa, su da əlavə eləmək olar. Bir miqdar duz əlavə edib, qapağını bağlayıb, vam odda hazır olana qədər pişirirəm. Servis zamanı doğranmış göyərtidən istifadə edə bilərsiniz. Ümid edirəm videomu və bu resepti bəyəndiniz. Bu sərin havalarda mütləq bu yeməyi hazırlayıb yaxınlarınızı sevindirin. Rəylərinizi bildirməyi də unutmayın. Sona qədər izlədiyiniz üçün təşəkkürlər.